Rəşadətli Azərbaycan ordusu işğal altındakı torpaqları azad etməyə davam edir. Bugün daha 6 rayonun 23 kəndi işğaldan azad edilib. Bu barədə Prezident İlham Əliyev özünün Twitter səhifəsində məlumat paylaşıb. Azad edilən kəndlər bunlardır. Füzuli rayonunun Qobu Dilağarda, Yalpı Rəhmədli, Yuxarı Yağlı Vənd, Dilağarda, Seyid Mahmudlu və Ələsgərli kəndi. Xocalı rayonunun Dəmirçilər, Çanakçı, Mədədkənd və Sığnaq kəndi. Xocavənd rayonunun Susanlıq, Domi, Tux, Akaku və Azıq kəndi. Cəbrail rayonunun Hüseynanılar, Söyüdlü və Aşağı Sirik kəndi. Qubadlı rayonunun Yuxarı Mollu, Aşağı Mollu və Xocik kəndi. Zəngilan rayonunun Keçikli və Ördəkli kəndi. Eşq olsun Azərbaycan ordusuna.